salam, test toplusunda oksijen reduksiya reaksiyalarının əmsallaşdırılması, birinci reaksiyanın əmsallaşdırılmasına baxaq. Səhifə 135-də 7-ci sualda olan reaksiyanı yazaq və əmsallaşdıraq. Kalsium, klor 2 üstəgəl hidrogen. Kalsium bəsit halda 0-dır. Solda sağda müsbət 2-dir. Hidrogen solda müsbət 1, sağda 0-dır. Kalsium 0-dan gəlir. Kalsium müsbət 2-yə. Hidrogen müsbət 1-dən gəlir. Hidrogen 0-a. Və solda hidrogenə məxsus bir oksidləşmə dərəcəsi, yəni müsbət 1-dir. Və sağda da bir oksidləşmə dərəcəsi, yəni müsbət 1-dir. Ona görə də mən burada sol üstünü götürəcəm. Çünki sağ və sol eyni olsa, mən sol yazıram bura. Hidrogenə sol yazıram. Solda kalsiyuma məxsus bir, sağda da kalsiyuma məxsus bir oksidləşmə dərəcəsi, yəni burada 0, burada müsbət 2, yenə də sol üstünü götürəcəm. Deməli, soldakı kalsiyumun indeksini 2 yazılmadığına görə, yəni biz yəni 0-dan müsbət 2 çıxanda mənfi 2, bunu artıq heç nəyə vurmayacağım, çünki kalsiyum ətəyində 2 yoxdur. Və soldakı hidrogen 1-dən 0 çıxsa müsbət 1, 1 elektron alıb. Və bu zaman hidrogen ətəyində, yəni indeksində heç nə, yəni 1 olduğuna görə, yəni olduğu kimi saxlayıram. 2, 1, çarpaz yerlərini dəyişirəm, 1, 2 və 1-i, baxın, birinci sətirdir. Yəni, kalsiyumun qarşısında yazıram. Hansı kalsiyumun? Soldakı yazıram, 1. 2-ni hidrogenin qarşısında yazıram. Hansı hidrogen, yəni sağdakini, yox soldakini, soldakini, yox sağdakini. Əlbəttə ki, burası sol yazmışamsa, deməli, soldakini. Və baxaq, artıq reaksiyamız hazırdır.